Yanımızda qonaqlar var və həmkarım Nailə artıq onlarla söhbətə başlayıb. Həqiqətən də maraqlı həm söhbətdir və kifayət qədər elə materiallar var ki, onlar haqqında danışmağa dəyər. Amma hazırda biz bu söhbəti tamaşaçılara da təqdim edəcəyik və təqdimatdan söhbət açıldı. Studiyamızda olan həm söhbətlər Mədəniyyət və Turizm Nazirliyinin təsviri və dekorativ sənət sektorunun müdiri Qalib Qasımov, bir də sabahınız xeyir olsun və rəssamlar Nərmin Abdullayeva və Vüqar Əli rəssamların və eyni zamanda Qalib müəllimin studiyamıza təşrif buyurması təsadüfi deyil. Əslində, elə günlər, elə bayramlar, elə mövzular var ki, onları bir deyil, iki deyil, bir neçə gün və müddət ərzində qeyd edib vurğulamağa dəyər. Və onlardan biri də... Onlardan biri də rəssamlıqdır, rəssamlıqla bağlı sərgilərdir. Biz elə bayaq qonaqlarımızla da studiyada mövzu ətrafında müzakirə apararkən bir şeyi qeyd etdik ki, əslində sərgilərin təşkili, rəssamların bu işə cəlb olunması özü-özündə bir maarifləndirici xarakter daşıyır. Yəni, bu birbaşa insan zövqünün formalaşmasına, onun təbiət hadisələrindən, sosial-siyasi həyatda baş verən proseslərdən geri qalmamağa çağırışdır. Buna görə də elə belə sərgilərin əhəmiyyəti böyük olduğu qədər də biz vacib hesab edirik ki, səhər proqramında birbaşa bunu işıqlandıraq və bu barədə söhbətimizi davam etdirək. Elə olduğu halda həyatımız və dünyamız daha da gözəlləşir. Elə gözəllik Nuru 2016 haqqında danışmağa dəyərsə, biz həm söhbətimizə şərait yaradacaq ki, bununla bağlı fikirlərini bildirsin. Buyurun, Qalib bəy. Qalib bəyim, çox gözəl bir ideya var. Gözəllik Nuru. Burada həm bahar, həm təbiət, həm Novruz bayramı, həm qadın. Yəni, ümumbəşəri bir mövzu. 8 mart mövzusu öz əksində var eyni zamanda. Təşəkkür edirəm ki, siz bizim keçirdiyimiz tədbirlərə belə həssaslıqla yanaşırsınız, hər zaman öz efirinizdə onlara yer verirsiniz, işıqlandırırsınız. Fürsətdən istifadə edib, keçmiş də olsa sizin də kollektivinizin xanım üzvlərini təbrik edirəm. 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə eyni zamanda tamaşaçılarımızın xanımları da təbrik edirik. Əlbəttə ki, bu sərginin təşkili 8 mart Beynəlxalq Qadınlar Günü birbaşa aidiyyatı var. Yəni, bu günə həsr olunubdur. Və bu günə həsr olunmağın da səbəbi bundan ibarətdir ki, biz qadın dedikdə əsasən axı gözəlliyi nəzərdə tutur. Və qadın gözəlliyi hər zaman incəsənətin aparıcı mövzularından olur. Bütün dünya rəssamlığının tarixinə nəzər salsaq, görərik ki, böyük rəssamlar... Ta qədimlərdən indiyənə qədər qadın gözəlliyinin vəsf etməkdən yorulmamışlar, onları öz əsərlərində canlandırmışlar. Bizim rəssamlarımızın da yaradıcılığında qadın mövzusu, qadın gözəlliyini, qadın gözəlliyinin harmoniyasını əks etdirmək, ona bir fəlsəfi don geyindirmək böyük bir önəmli yer tutur. Ona görə də biz hər zaman görürük ki, bizim rəssamlarımızın yaradıcılığında bu mövzu geniş əksini tapır və bunu göstərmək lazım. Bunu göstərmək üçün 8 mart Beynəlxalq Qadınlar Günü, bu bayram, qadınların bu gözəl bayramı bir vəsilə olur, bir şərait yaratma imkan yaradır ki, bu sərgini təşkil edək və bu rəssamların yaradıcılığını, bu yeni yaradılan əsərləri tamaşaçılara təqdim edək. Mən sizə deyə bilərəm ki, bu artıq bir ənənə halına alıbdır. Mədəniyyət və Turizm Nazirliyi tərəfindən keçirilən Gözəllik Nuru adlı sərginin təşkili və musiqili bir konsert həmin sərginin təşkilindən öncə baş verir. Və biz həm o musiqi əsərlərinin seçimində, həm bu əsərlər, rəsm əsərlərinin seçimində vahidət bir, sanki bir harmoniyanı nəzər almağa çalışırıq. Sərginin də, yəni bu tədbirin də konsepsiyası məhz bundan ibarətdir ki, burada bir üzvi harmonik işarə olsun. Ona görə bu artıq davamlı olaraq keçirdilir və biz görürük ki, rəssamlar böyük həvəslə bu sərgilərə qatılırlar öz əsərlərini. Təqdim etməyə çalışırlar. Bu da bizi sevindirir. Və biz əgər gözəllikdən söhbət açırıqsa, xanımın prizmasından yanaşsaq və onun baxış bucağına nəzər salsaq, yazın ətrini duymuş olacaq. Elə məhz Nərmin xanımın təqdim etdiyi iş belə adlanır və bir deyil, iki deyil, dörd hissədən ibarətdir. Sualımız sizə olacaq sərgidə bağlı iştirakınızdan, təəssüratlarınızda və bilavasitə işinizlə bağlı. Maraqlı səslənir və yanaşma metodu da bir qədər fərqlidir. Mən baharı çox sevirəm. Bütün qadınlar kimi də gülləri də çox sevirəm. Ona görə bu sərgidə mən güllərlə bağlı bir əsər işlədim. Yeni bir işdi. Bu fevralın... işinizdə də, geyiminizdə də, ümumiyyətlə, həyat tərzinizdə də öz əksini tapır. Çox sağ olun. Fevralın soyuq günlərindən biri idi. Və mən istədim ki, tezliklə bahar gəlsin. Mən baharı o qədər sevirəm ki, o rəngləri, o necə deyim, o baharın ətrini
tezliklə öz işlərimin üzərinə, kətan üzərinə çəkmək Köçürtmək istədim, istəmişsiniz. köçürtmək Nəmin istədim. Xanım, bahara aid olan o bizim xəyallarımızda mövcud olan rəng çalarları, yəni klassik rəng çalarlarından söhbət gedirsə, sizin özünüzün iç dünyanızda yəqin ola bilər ki, hansısa bir yeni forma, baharı yeni tərzdə görmə, bax təqdim etdiyiniz əsərdə bu varmı? Mənə gəlir ki, var. Çünki mən adətən başqa rənglərdən istifadə edirəm işlərimdə, ancaq bu işimdə bənövşəyi sarı tonlardan istifadə elədim. Və mənə elə gəlir ki, bu bahar mənim üçün başqa bir başqa bir bahar. Arzuladığınız artıq reallıqdır, nəsib oldu, sərgidə də iştirak etdiniz. Bəs belə olduğu halda yəqin ki, bu sizə stimul verəcək, ruhlandıracaq. Əlbəttə ki, böyük bir stimul verir. Mən muzey mərkəzinin keçirdiyi bir çox sərgilərdə iştirak eləmişəm. Lakin bu sərgidə ilk dəfə idi iştirak eləyirdim və böyük zövq aldım. Ona görə ki, birinci növbədə biz daxil olduq və muzeyə daxil olduq. Hər birimizə, hər bir xanıma gül təqdim elədilər, bizi təbrik elədilər. Ondan sonra gözəl bir konsert oldu. Çox böyük zövq aldım. Ondan sonra getdi sərginin açılışı oldu və orada çox gözəl insanlar var idi. Peşəkar rəssamlar, tanınmış rəssamlar var idi. Xoş oldu onlarla görüşmək. Doğrudan da böyük bir bayram idi. Biz arzu edirik ki, hər zaman xoş bayram bahar ovqatında olasınız və söhbətimizi Vüqar müəllimə ilə davam etdirmək istərdik. Sərgidə sizin iştirakınızla bağlı. Sərgidə təkcə mənim iştirakım bir rəssam kimi deyil, həm də sərginin təşkil olunmuş dizayn və tərtibat tərəfi də var. Bu, sözsüz ki, artıq ənənəvi olaraq bir neçə ildir biz muzey mərkəzində Gözəllik Nuru adı altında bu ənənəvi sərgini keçirdirik. Həm baharın gəlişi, həm 8 martda Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə. Ümumiyyətlə, hər ildə yeni əsərlər, yəni heç bir sərgidə təkrara yol verilir. Yəqin antrajda da bu öz əksini tapır, dizaynda da dəyişikliyi olur. Bəli, bəli, biz dizaynı da fərqli olaraq hər dəfə dəyişib, yəni yeni dəb, yeni slub getiririk. Yəni dizaynın özündən də böyük ki, yəni böyük, çox şey asılıdır. Onun dəvətnaməsi, onun şəhər reklamı, muzey mərkəzinin qarşısından əgər keçmiş olarsınızsa, o iri möhtəşəm plakatları görmüş olarsınız. Bu dəfə də biz, deməli, Yelena Haqverdiyevanın rəsm əsərlərindən istifadə elədik. Nəyə görə? Çünki onun şərq üslubunda qadın obrazları daha çox həmahənglik təşkil edirdi və sərginin bir çox suallarına cavab verirdi. Ona görə də biz seçib onun əsərlərindən həm dəvətnamədə, həm plakatlarda istifadə elədik. Sizin işinizə gəldikdə? Mənim işimə gəlində isə bu sərgidə iki rəsm əsərimdən iştirak elədim. Biri şərq üslubunda işlənilmiş əsərdir, qadın obrazı idi. Sözsüz ki, həm baharla bağlı, deməli, əsərin adı Sakura çiçəklərinə bürünmüş qız portreti idi. İkinci isə klassik üslubda işlənilmiş bir işdir. O da violalı qız, yəni viola instrumentində qız portretidir. Bu da orada da şərq elementləri vardı. Ancaq niyə məhz iki dəbdə? Çünki yaradıcılığıma nəzər salanda özüm mən hansısa bir mövzunun nə üslubda işlənəcəyini mövzu özü mənə diktə edir. Ona görə birinci əsas. Deməli, mövzu aparır sizi və sonra gedir bununla. Elə iş olur ki, kətan üzərində, ümumiyyətlə, kompozisiyanın həllində hansı stil tələb olunursa, yəni o şəkildə iş. Vüqar müəllim, adətən deyirlər, gözəllik nisbidir. Bu, qadın gözəlliyinə də aid olan bir şeydir. Məsələn, yəqin ki, siz bir rəssam kimi qadın obrazını yaradarkən, qadının ümumi gözəllik formasında onu vəsf etməyə çalışırsınız, yoxsa hansısa bir sizin yaradıcılığınızda element var ki, onu gözəlliyi ifadə etmək üçün, vurğulamaq üçün. Məsələn, rəssam var, qadının əllərini çalışır onu gözəl çəksin. Nəyəsə bənzədir, məsəl üçün, vayılına, musiqi alətinə. Ümumiyyətlə, gözəllik deyəndə, nisbilikdən də əlavə gözəllik ideya olur. Yəni, ola bilər ki, bir işarəvi bir element olsun, onun gözəlliyi onun ətrafında yəni yığılmış elementlər olsun. Bu da özü də bir mücərrətdir. Yəni onun iç aləminin ətrafda təsvir olması. Təsvir üslubu özü də bir mücərrətlik getirir. Məsələn, bizim qədim miniatürlərə baxanda figurun bir balaca gözə görünməyən bir var. Ətrafında nə qədər böyük bir dünyanın əks olunması onun iç aləmindən xəbər verir. Yəni. Və ziyarətçilərin auditoriyası nədir? Adətən deyirlər, sənət sənət üçündür. Yəni, əgər rəsm əsərlərinə rəssamlar, peşəkar insanlar gəlməyə baxırlarsa, bəs başqa sənət... Bəli, bu elə bir sözdür ki, yəni bunu vurğulayıb
birbaşa demək hardasa düzgün də olardı, hardasa düzgün də olmazdı. Niyə görə? Sənət sənət üçün olmalıdır. Ancaq sənətə meyli olan insanları təbliğ edib onlara onu aşılamaq və onu izah etmək də gərəkli bir şeydir. Yəni, rəssam o deməkdir ki, desin ki, mən belə görürəm, mən danışa bilmirəm, ancaq mən gördüyüm ki, yox, rəssam öz əsərini də ifa edirsə, yəni elmi şəkildə lazımı olan yerdə onu izah etməyə bax, elə efir öncəsi də biz bu haqda söhbət açdıq, sizinə qalib mənim də fikirlərini bildirdi. Əgər istedadlı insanlar demək olar ki, hamısıdır qalib mənim fikirincə desək, istedadsız insan yoxdur. Amma onun üsulları, metodikası, texnikası var ki, öyrəndikdə artıq o sənətkara çevrilir. O məktəbdir, o məktəbi keçmək. Hətta heç rəssam olmasın belə, sıradan bir həkim, müəllim, gözəlliyi görmək, duymaq, ona əgər bu xoş bir zövq bəxş edirsə, nə yaxşı ki, rəsim əsərləri, bax, bu cür sərgilər təşkil olunur. Həm də çox gözəl bir kompozisiya eləmişsiniz. Görüntü, musiqi, bütün bunlar hamısı vəhdət şəklində insanın əhval ruhiyyəsinə gözəl tövbələr. Burada icazənizlə mən Milli Musiqi Şurasının və Kukla Art Qalereyasının da rolunu qeyd etmək istəyirəm. Bu tədbirin yəni təşkil olunmasına, xüsusilə o konsert proqramının hazırlanmasında onların böyük rolu və tövsiyələri var. Buradan fürsətdən istifadə edib bütün kollektivə də öz təşəkkürümüzü bildiririk. Məsələ bundan ibarətdir ki, orada təşkil olunan o sərgilər, həm də o konsert proqramı da ən böyük bəstəkarların əsərlərini ifa edirdi. Bülbül adına, deməli, orta ixtisas musiqi məktəbinin şagirdləri orada iştirak edirdilər. Bu, onlar üçün yeni bir səhnə idi. Bu, onlar üçün yeni bir sınav. Şirayət edir, mürzət edilmədilər, əməli olan edir ki, onlar hər bir kəsən yəni, öz bacarıqlarını göstərsinlər. Yəqin ki, bu hələ son deyil, il yenicə başlayıb, bayramlara biz qədəm qoyduqsa, bu silsilə davam edəcək və belə olduğu vəziyyətdə sərgilər və təşkil olunan tədbirlər haqqında biz də kifayət qədər məlumatı əldə edəndən sonra qonaqlarla birlikdə sizə və tamaşaçılar təqdim edəcək. Necə ki, hazırda biz bu haqda danışdıq. Minnətdarıq isə. Təşəkkür edirik. Yeni yaradıcılıq uğurlar. Nailiyyətlər diləyirik. Yenidən görüşənə dək.